Məlumat üçün bildirim ki, Respublikanın dağ rayonlarında 1 noyabr tarixindən artıq istilik sistemləri fəaliyyətə başlayıb və bu gün də fəaliyyət göstərirlər. Bu mövsümdə 600-ə yaxın qazaxana istismar ediləcək, 3850 yaşayış binası, 190 minə yaxın mənzil, 290 məktəb, 150 uşaq bağçası, 160 səhiyyə obyekti və 1600-ə yaxın digər sosial obyekt bu mövsümdə istiliklə təmin ediləcəkdir.